Prokaryot orqanizmlərdə amin turşuların genetik kod cədvəli verilibdir. Situasiyada bu sual təqdim olunubdur. Baxaq görək genetik kod cədvəli nəyə əsasən verilibdir? Həm DNT-si vardı, həm də RNT-si vardı. Görürsüz U hərfi də yazıldığı üçün. Yəni buradan tuta bilərsiniz T hərfi də yazıldığı üçün. Deməli birinci sualımıza baxırıq. Cədvələ əsasən daha çox sayda tripletlə kodlaşdırılan amin turşuların adlarını yazın. Daha çox sayda tripletlə kodlaşdırılan deyirsə, bilirik ki, tripletlər bir amin turşuda bir amin turşunun triplet sayı əsasən ya 1 dənə olur, ya 2 dənə olur, ya 3 dənə olur, ya 4 dənə olur, ya da 6 dənə olurdu. Üzerinde cəmi 20 növ amin turşu olsa, 20 növ amin turşunun ən azı 20 tripleti vardı, ən çoxu da 61 vardı. Yəni bu qaydada olurdu. 3 dənəsi stop kodonu idi çünki kodlaşdırılmırdı. Və bizdə bir amin turşunun ən çoxunu soruşur, neçəsi vardı? Cədvələ əsasən baxsaq, yəni 6 tripleti olanı tapa bilərik. Bax, leysin 1, leysini tapa bilərik. Görürsünüz, leysində 6 dənə triplet vardı. Sonra arginini tapa bilərsiniz buradan. Baxın 1, 2, 3, 4, arginin 5, bir də 6 tripleti vardı. Bir də burada serini tapa bilərsiniz siz. Deməli 6 dənə triplet olan ən çox olan bunlar olacaqdır. Baxaq, deməli 1, 2, 3, 4. Deməli tripletlərimiz olacaqdır. Bu serin bir də burada 6 dənə göstərmədik. 6 dənə. Bu tripletlər 3 dənə triplet, 3 dənə amin turşudur. Leysin, serin, arginin. Bunların 6 dənə tripleti vardı. Düzgün cavab bunların adı yazılmalıydı. Leysin, arginin, serin. Bir də yazaq. Leysin, arginin, bir də serin.